Salam əziz şagirdlər, 8-ci sinif ingilis dili dərsliyinin yeni dərsini keçirik. Unit 6, Lesson 3, yəni bölmə 6, dərs 3. Açdıq dərsliyimizi, baxırıq mövzunun adına. Changes in the 21st century, yəni 21-ci əsrdə olan dəyişikliklər. Birinci tapşırıqda deyir ki, şəkillərə baxın. Daha doğrusu şəkillərə baxın demir. Sadəcə baxın deyir. Və burada cümlələr verilib. In the past və today başlıqları altında. Deyir ki, bu cümlələrə baxın. Və bu cümlələri Venn diaqramında müqayisə edin. Və ümumi olaraq söhbət bundan ibarətdir. Belə deyim, həm bu cümlələrin tərcüməsini hal-hazırda qeyd edirəm ekranda. Sadəcə məsələ ondan ibarətdir ki, hansı əşyaları və yaxud da hansı hərəkətləri keçmişdə istifadə edirdik, hansıları isə bugün istifadə edirik. Ümumi olaraq mövzu bundan ibarətdir. Yəni, məsələn, bir nümunə versək, mobil telefonları indi, yəni ağıllı telefonları bugün istifadə edirik, amma keçmişdə belə bir imkanımız yox idi. Okey, ikinci tapşırıqda deyir ki, sualları müzakirə edin. Birbaşa sualların tərcüməsini verirəm. Özünüz sualları müzakirə edəcəksiniz. Yəni, burada sizin fikirləriniz önəmli olduğundan özüm birbaşa keçirəm 3-cü tapşırığa. Və 3-cü tapşırıqda da deyir ki, mətnləri oxuyun və müəyyənləşdirin ki, burada olan uşaqlardan, baxın, 4 dənə uşaq var. Səm, Mehriban, Fidan, Süleyman. Bunlardan hansılarının fikirləri müsbətdir? Biz hansılarının fikirlərinin müsbət olub-olmadığını müəyyən edəcəyik. Elə başlayıram mən birincidən. I believe that the big changes in the 21st century will be the economic changes. Mən inanıram ki, böyük dəyişikliklər 21-ci əsrdə iqtisadi dəyişikliklər olacaq. In 30 or 40 years people will do business better. Yəni 30 və yaxud da 40 il sonra insanlar biznesdə daha yaxşı olacaqlar. They'll have better homes and eat healthier food than they do today. Onların daha yaxşı evləri olacaq və indikindən daha sağlam yeməklər yiyəcəklər. More goods will be produced and so perhaps rich countries will able to help poorer countries. Daha çox məhsul istehsal olunacaq və beləliklə bəlkə də zəngin ölkələr daha kasıb ölkələrə kömək edə biləcəklər. I believe countries as well as people will be richer in the 21st century. İnanıram ki, 21-ci əsrdə ölkələr də, insanlar da daha zəngin olacaqlar. Keçdim B bəndində olan mətnə. Bu arada A bəndində verilən fikir müsbətdir. Yəni, ona görə qabağına belə plus qoyuram. B bəndinə keçdim. I think that one big təzədən alıram. I think that one big change in the 21st century is that people will live longer because of healthier lifestyles and better health care. Mən düşünürəm ki, 21-ci əsrdə böyük dəyişikliklərdən biri insanların daha sağlam həyat tərzi və daha yaxşı sağlamlıq sayəsində insanların daha uzun yaşayacaqlarıdır. The average person will probably live to the age of 90 instead of 75 like today. Ortalama olaraq bir insan yəqin ki, indiki kimi 75 deyil, 90 yaşına qədər yaşayacaq. I think doctors will be able to cure diseases such as cancer and AIDS. Düşünürəm ki, həkimlər xərçəng, qits kimi xəstəlikləri müalicə edə biləcəklər. Bu da gələcəklə bağlı olan müsbət bir fikirdir. Keçdim C bəndinə.
I think that the 21st century education and the way we study will change due to the development of technology. Ben düşünüyorum ki 21. asırda teknolojinin inkişafıyla tahsilimiz ve öğrenme tarzımız değişecek. Uşaqlar, videonun bu yerinde böldüyüm için mənə bağışlayın. Artık Instagram sayfamı da aktif bir şekilde istifadə etmeye başlamışam. Burada sizler için çeşitli lügətlər, grammatika məlumatları paylaşacağım. Mənə dəstək olmaq üçün Instagram səhifəmi izləyin, zəhmət olmasa. Instagram səhifəmin linkini videonun açıqlama hissəsindən əldə edə bilərsiniz. İndidən təşəkkürlər, çox sağ olun. Uşaqlar, YouTube analizinə əsasən kanalımızı ortalama olaraq 5000 insan izləyir və ancaq bu izləyicinin 85%-i kanalımıza abunə olmayanlardır. Buradan, yəni həmin şəxslərə səslənirəm ki, kanalıma abunə olun, bir abunəni kanalıma çox görməyin. Çünki bu videoları hazırlayarkən, yəni vaxtımın böyük bir hissəsini xərcləyirəm bu videolar üçün. Və əgər videolarımı bəyənirsinizsə, daha çox belə videolar görmək istəyirsinizsə, kanalıma abunə olun və videolarımı da bəyənin ki, mənim də tez-tez video atmaq üçün bir səbəbim olsun. İndidən təşəkkürlər, minnətdarım. More and more people will have access to the internet and will choose to study from home taking online courses. Getdikcə daha çox insan internetə çıxış əldə edəcək və online kurslar alaraq evdən oxumağı seçəcək. Və sonuncu abzasa keçmədən öncə deyək C, yəni müsbət fikirləri əhatə edirdi. Və sonuncu abzasda the technology is taking control of everything in our lives. Texnologiya həyatımızda hər şeyi idarə edir. I think in the 21st century people will become physically passive and will have a lot of health problems because they will not have to do anything themselves. Mən düşünürəm ki, 21-ci əsrdə insanlar fiziki olaraq pasifləşəcək və bir çox sağlamlıq problemi yaşayacaqlar. Çünki onlar özləri heç bir şey etmək məcburiyyətində qalmayacaqlar. All the work will be done by computers or other technological devices. Bütün işlər kompüterlər və ya digər texnoloji cihazlar vasitəsilə həyata keçiriləcək. Bu da gələcəyə dair mənfi fikirdir. Ona görə də bunun qarşısında minus qoydum. Ümumi olaraq baxsaq, uşaqlar, 4 uşağın fikrini oxuduq. Bunlardan, yəni Səm, Mehriban və Fidanın fikirləri müsbətdir. Süleymanın isə fikri mənfidir gələcəklə bağlı. Keçək 4-cü tapşırığa. 4 questions from 1 to 6 choose from people from A to D. Each person may be chosen more than once. Okay. Burada 1-dən 6-ya qədər suallar verilib və bu sualların cavabını hansı uşaqlar demişdirsə, biz onun adını qeyd eləməliyik. Sadəcə bir sual üçün iki şəxsin adı yazıla bilər. Okey, gəlin suallara baxaq. Birinci sualda deyir ki, bax burada da who mentions yazılı. Bu who mentions kim deyir, yəni kim qeyd edir deməkdir. İndi suallara baxsaq, birinci sualda deyir ki, ekonomiyada, yəni iqtisadiyyatda olan dəyişikliklər. Bunu bəllidir ki, Sam demişdi. Elə birinci oxuduğumuz mətndə idi. İki də yazıb ki, better medical care, daha yaxşı sağlamlıq qayğısı, bunu demişdi Mehriban. Burada mən şərtdə düzgün qeyd eləmədim. Yəni, bir dənə insanın adı bir neçə sualda cavablandırıla bilər. Səhvimdə düzəldim burada. Üçüncüdə də deyir ki, negative effect of technology, yəni texnologiyanın mənfi təsiri, bu axırıncı mətində idi, Süleyman demişdi. Dördüncüdə healthy food, yəni sağlam qida, bu Səmdir. Yəni insanların daha sağlam qidalanacağını qeyd etmişdi. Sonra studying over the internet, internet üzərindən təhsil almaq, bunu Fidan demişdi. Ki əslində onlayn kurslar, yəni var, onlayn təhsil ala bilirik hal-hazırda evdən çıxmadan. Əslində, bir baxma Fidanın fikirləri hal-hazırda gerçəkləşir, hətta gerçəkləşib.
Çünkü insanlar online ders öğrenebilir. Mesela hazırda siz YouTube'dan benim videolarımı izleyerek öğrenirsiniz. Ve altıncı da the help to the poor, yani kasıplara kömək etmək. Bu da Sam'in fikrində yer almışdı. Okey, keçdim 5-ə. 5-də də deyir ki, mətni yenidən oxuyun və cümlələrin doğru və yaxud da yanlış olduğuna qərar verin. Mətni yenidən oxumağa ehtiyac yoxdur. Cümlələrə baxaq. Sam thinks that poor countries won't receive any help from rich countries. Buradakı fikri belə izah edeyim. Sam düşünür ki, yoxsul ölkələr zəngin ölkələrdən heç bir yardım almayacaq, amma bu yanlışdır. Bu olacaq false. Çünki zəngin ölkələrin yardım edə biləcəyini düşünürdü. Mehriban thinks that people will have longer lives in the 21st century. Mehriban 21-ci əsrdə insanların daha uzun ömür sürəcəyini düşünür. Bu da doğrudur. Yəni onun fikri belə idi. Sorry, turunu yanlış yerə yazdım. Bu turu olmalıydı burada, ikinci də. Okay. Mehriban says that doctors can cure AIDS today. Yəni Mehriban deyir ki, bugün həkimlər GİTS-i sağalda bilirlər. Bugün sağalda bilmirlər. Sadəcə gələcəkdə sağalda biləcəyinə ümid edirdi. Ona görə burada 3 yanlışdır. False. Və 4-cü də Fidan says that it will be impossible to get education at home. Fidan deyir ki, evdə təhsil almaq mümkün olmayacaq. Bu da yanlışdır. Çünki ola biləcəyini düşünürdü. Yəni mümkün ola biləcəyini düşünürdü. Və 5-ci cümlədə Süleyman believes that people will do more physical work in the future. Süleyman insanların gələcəkdə daha çox fiziki işlə məşğul olacağını düşünürdü. Bu da yanlışdır. Yəni Süleyman fikirləşirdi ki, insanlar daha passiv olacaqlar və iş görməyəcəklər. Bundan dolayı 5-ci cümlə də oldu false, yəni yanlış. Okay. Keçdim növbəti səhifəyə və növbəti tapşırığa. 6-cı tapşırıqda deyir ki, mətnində işlənən tünd şriftlə verilmiş sözləri onların izahları ilə uyğunlaşdırın. Burada verilən izahlardır. Mətnindəki sözlərə də bir gəlin baxaq, görək mətnində tünd şriftlə verilən sözlər hansılar idi. Birinci söz goods sözü idi. Goods mal, əmtə, məhsul deməkdir. İkinci sözümüz average. Average orta deməkdir və mən bunu mətnində tərcümə edərkən ortalama olaraq tərcümə etmişdim. Yəni belə də hesab etmək olar. Sonra cancer xərçəng deməkdir. Xəstəliyin adıdır. Due to səbəbi ilə, yəni bundan dolayı online, elə online deməkdir. Əslində bugün məşhur bir sözdür. Passive isə qeyri-aktiv və yaxud da elə passiv deməkdir. İndi definisyonlara baxaraq gəlin uyğunlaşdıraq. Because of something, nəyəsə görə. Bu nəyəsə görənin konkret olaraq uyğun gələn söz due to-dur. Due to nəyəsə görə, nədənsə dolayı, nəsə səbəbi ilə due to. Sonra a standard that is typical or usual. Yəni tipik və ya adi olan bir standart, yəni adi halına çevrilib, yəni o standart olub. Bu da average-dir, ortalama deməkdir. Yəni bunu belə deyim, ortalama olaraq, məsələn, mətnində qeyd olunmuşdu ki, bir insan 75 yaş yaşayır. Bu cə, yəni hamı üçün standartdır, yəni hamı ortalama olaraq 75 yaşayır, yəni məsələn. Belə, sırf bunu izah etmək üçün deyirəm sizə. Sonra not active, aktiv olmayan, təbii ki, bu qeyri-aktiv, passiv sözü olacaq. A serious disease in which cells in a person's body increase fast in an uncontrolled way.
Bu xəstəlikdir. Konkret olaraq. Burada da xəstəlik adı bir dənədir. Amma tərcüməsini deyim, siz də anlayın. İnsanın orqanizmindəki hüceyrələrin nəzarətsiz sürətlə çoxaldığı ciddi xəstəlik. El xəstəlik sözünü dediyindən dolayı xəstəlik sözü də burada bir dənədir. O da cancer-dir, xərçəng. Və Y bəndində object produced for sale, satış üçün istehsal olunan əşyalar. Bu da goods-dur, məhsul. Goods. Və ən sonuncu da over the internet, yəni internet üzərindən, bu da online sözü olacaq. Məsələn, bu tapşırığı da bitirdim. 7-ci də discuss the questions deyir. Yəni sualları müzakirə edin. Mən yenə bu sualların birbaşa sizlər üçün tərcüməsini qeyd edirəm. Ondan sonra 8-də bir debat tapşırığı var. Və bu debat tapşırığı nədən ibarətdir? Sinif iki yerə bölünməlidir. Qrup A və B şəklində. Uşaqların birinci yarısı, yəni qrup A adlanan yarısı, 100 ildən sonra həyatın indiki həyatdan daha yaxşı olacağına qəti şəkildə inanmalıdır. Və öz, belə deyim, bu fikirlərini sübut etməlidir. Yəni, sübut edəcək səbəblər gətirməlidir. Və digər qrupda, yəni yerdə qalan digər qrupda bu fikirlərin əksini iddia eləməlidir və bunun üçün səbəblər göstərməlidir. Ümumi olaraq bundan ibarətdir. 9-cu çalışmada Write a paragraph predicting what changes related to education will happen next century. Gələn əsrdə təhsillə bağlı hansı dəyişikliklərin olacağını proqnozlaşdıran bir abzas yazmağınız tələb olunur. Və deyir ki, pay attention to punctuation marks, yəni durğu işarələrinə də diqqət yetirməlisiniz. Bu, yəni yazı tapşırığıdır. Və interesting to know hissəsinə baxsaq, interesting to know da, yəni bilmək maraqlıdır hissəsində, məlumatlar qeyd olunub bizim üçün. Birinci məlumat, PCs went by the name electronic brains in the 1950s. PC-lər, PC burada bilirsiniz, personal computer. Yəni o sözün, personal computer sözünün qısaltmasıdır. Deyir ki, PC-lər 1950-ci illərdə elektron beyinlər adı ilə adlanırdı. Burada went yazıb, getmək sözü qeyd olunub. Yəni, sırf getmək tərcüməsi biraz düzgün gəlməyəcəkdir deyə mən onu kontekstə görə adlanırdı olaraq qeyd elədim. Yəni ki, o zamanlar biz indi PC deyirik, personal computer deyirik, amma o vaxt insanlar 1950-ci illərdə elektronik beyin deyirdi kompüter üçün. Email has been around longer than the World Wide Web. E-poç, ümumdünya şəbəkəsindən daha uzun müddətdir, mövcuddur. Ümumdünya şəbəkəsi də burada, yəni World Wide Web, dünya hörümçək toru deməkdir əslində. Yəni, dünya hörümçək torundan daha uzun müddətdir, mövcuddur. There are approximately 6,000 new viruses released every month. Hər ay təxminən 6,000 yeni virus yayılır. The 30th of November is known as Computer Security Day. Noyabrın 30-u kompüter təhlükəsizliyi günü kimi tanınır. The original name of Windows was Interface Manager. Windows'un orijinal adı Interface Manager idi. Burada Interface Manager olaraq tərcümə edir. Çünki Windows'un özü elə Windows özü pəncərə deməkdir, amma biz onu pəncərə olaraq tərcümə eləmirik. Çünki xüsusi addır. Eləcə də Interface Manager-də xüsusi ad olduğundan dolayı bunu biz tərcümə etmirik. Və sonuncu da deyir ki, the first computer was almost 2.5 meters high and weighed nearly 30,000 kilograms. İlk kompüterin hündürlüyü təxminən 2,5 metr, çəkisi isə təxminən 30,000 kilogram idi.
Və ən sonuncu tapşırıqda da self-assessment var, özünü qiymətləndirmə. Biz bu özünü qiymətləndirmə cədvəlinin həmişə progress portfolio hissəsində görürdük. Amma burada bu dərsdə də verilib, yəni bu özünü qiymətləndirmə tapşırığı. Videolarımızı əvvəlcədən izləyənlər onsuz da bunu bilir, yəni nə etməli olduğunu. Amma mən yenə də sizə izah edəcək olsam, belə deyərdim. Burada bizim dərs boyunca öyrənə biləcəyimiz bacarıqlar qeyd olunub. Məsələn, indi birincinin tərcüməsinə baxaq. I can talk about change in the 21st century. Mən 21-ci əsrdə baş verən dəyişikliklərdən danışa bilirəm. Bu bir bacarıqdır. Və bax, bu birinci cümlədə deyiləni. Mən həmişə mi edə bilirəm? Tez-tez mi edirəm? Adətən mi edirəm? Bəzən mi edirəm? Əgər həmişə edə bilirəmsə, yəni həmişə 21-ci əsrdə olanlardan danışa bilirəmsə, A xanasına işarə qoyuram, yox tez-tez danışa bilirəmsə B xanasına, yox adətən danışa bilirəmsə C xanasına işarə qoyuram. Eyni ilə digər cümlələr üçün də bu keçərlidir. Mən bu çalışmanın asan olduğunu düşünürəm. Vaxtınızı aparmayacağım. Birbaşa olaraq buradakı cümlələrin tərcüməsini ekranda qeyd edirəm və dərsimi burada yekunlaşdırıram. Bu videomuzdan bu qədər. Videomu bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Video haqqında fikirlərinizi şərh bölməsinə yazmağı unutmayın. Videonu bəyəndiysəniz bəyənin və öz dostlarınızla da paylaşın ki, onlar da bizim sayəmizdə dərslərində daha yaxşı olsunlar. Və əgər istəsəniz, burada başqa bir videom var. Burada isə hal-hazır ki, sözü gedən videonun playlisti mövcuddur. Kanala da abunə olmaq istəsəniz, bu yumruğun üstünə basıb abunə ola bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.